Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Azərbaycan sərhədində hərbi təlimlər keçirən, araç sayı üzərindən körpü atılması senarisi ilə Bakıya qarşı müdaxilə senarisi mesajını verən Sepahın rəsmi Twitter səhifəsində təlimlərlə bağlı Xudafərin körpüsündə əks olunan video yayımlanıb. Sepah işğal altındakı Şimali Azərbaycan əyalətində yaşayan İranlılara mənalı mesaj göndərib, qeydi də videoda əlavə olunur. Bunun Xudafərin azad olunması tarixində tirajlanması da Bakıya ünvanlanmış Molla Sayağı mesajdır. Təlimlərlə bağlı İran tərəfinin rəsmi açıqlamasında sülh və qardaşlıq ifadələri yer alsa da, son günlərdə sosial şəbəkə və media üzərindən Azərbaycana qarşı açıq mətnlər təhdidlər irəli sürülür. Sepahın komandanı Hüseyin Səlami də təlimlərin açılışı mərasimində bizim qırmızı xətlərimiz odur ki, sərhədlərdə heç nə dəyişilməsin. Bölgənin bir küncündə hər hansı dəyişiklik olarsa, tərəfsiz qalmayacaq sözləri ilə niyyətlərini rəsmi şəkildə bəyan etdi. Bu təhdidlərə baxmayaraq İranın bölgəyə hərbi siyasi təsir imkanları heç olmadığı qədər məhduddur. Bu haqda əvvəl yazmışıq. Ermənistan ərazisindən bölgəyə müdaxiləsindən nə Rusiya, nə Qərb razı olar. Azərbaycan ərazisində istənilən müdaxilə Türkiyə ilə üz-üzə gəlməklə yanaşı, Rusiyanın bölgədəki hazırki maraqları və Qərbin maraqları ilə toqquşmaq deməkdir. İran bölgədə taktiki təklənmiş vəziyyətdədir. Aqressiya və hərbi təhdidlərlə də siyasi masada sözünü eşidilməsinə görə əl atır. Lakin təxribat xarakterli, terror təhdidi, İran ərazisində təhdidin yaranması, siyonizm və s. addımlarla vəziyyəti gərginləşdirmək istəyəcəyi də istisna deyil. Hərçənd mollalar reallığı qəbul etmək istəməsə belə, bölgədə vəziyyət 27 sentyabr 2020-ci il tarixindən əvvəlki kimi deyil və heç vaxt əvvəlki kimi olmayacaq da. Çavuşoğlu Zəngəzur dəhlizi ilə bağlı öz adından danışsın. Konkretas xəbər verir ki, bunu İravanda Norveçli həmkarı ilə birgə keçirdiyi brifinqdə Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan Sputnik Ermənistanın sualını cavablandırarkən deyib. O bildirib ki, Azərbaycan nümayəndələri danışıqlarda Laçın dəhlizi ilə rejim baxımından eyni olan Ermənistan ərazisindən keçən yolun açılmasını təklif etmirlər. Danışıqlar zamanı Azərbaycan nümayəndələri Laçın dəhlizi ilə eyni olacaq və eyni rejimli yolun açılmasını nə təsdiq, nə də təklif edirlər. Əgər cənab Çavuşoğlu bu komponentlə bağlı bizimlə danışıqlara başlamaq istəyirsə, daha yaxşı olar ki, bunu öz adından desin, Mirzoyan bildirib. Xatırladaq ki, ötən gün Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu deyib ki, Azərbaycan ədalətli şəkildə Laçın və Zəngəzur dəhlizlərinin eyni statusa malik olmasını tələb edir. Ermənistan hazırda özünə yol axtarır və Azərbaycana qarşı bir təsir, təzyiq imkanı əldə etmək istəyir. Ermənistan sərhəddəki təxribatlarla bəslənir. Bu sözləri axaraza Ermənistanın Daşkəsən istiqamətindəki təxribatları və sərhəddə yenidən qüvvə cəmləşdirilməsi haqqında danışan Türkiyənin terror və təhlükəsizlik məsələləri üzrə eksperti Abdullah Ağar deyib. Ekspertin sözlərinə görə Paşinyan hökuməti təxribatlardan daxili və xarici siyasət üçün istifadə edir. Təxribatlara göz yuman Paris və Vaşinqton isə Azərbaycandan müəyyən güzəştlər əldə etmək istəyir. Bununla Azərbaycanı nəzarətdə saxlamaq və təsir altına salmaq istəyirlər. Bu, dünya qurdlarının dünyasıdır. Baxın, Ermənistanın müdafiə naziri Süreyyan Papikyan Hindistana gedib, oradan 250 milyon dollarlıq silah alınıb. Bu pul haradandır? Alınan silahlar kimə qarşı istifadə olunacaq? Hazırki beynəlxalq münasibətlərin xüsusiyyəti belədir. Ona görə də o qədər də təəccüblənmirəm. Hesab edirəm ki, Yekun sülh müqaviləsi imzalanana qədər Ermənistan yenə təxribatlar törədəcək. Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu müxtəlif zaman kəsiklərində eyni fikir səsləndiriblər. Qərbi Zəngəzurda nə olacaqsa, Laçın istiqamətində də o olacaq. Yəni, Zəngəzur dəhlizi açıq olacaqsa, Laçına alternativ inşa olunan yeni yolda açıq olacaq. Yox, əgər Ermənistan Qərbi Zəngəzurda gömrük və sərhəd xidməti vasitəsilə Azərbaycan vətəndaşlarını yoxlayaraq keçirəcəksə, Ermənistanla Qarabağı birləşdirən yolda Azərbaycan gömrük və sərhəd xidməti fəaliyyət göstərəcək. Yeni Sabah az xəbər verir ki, bu fikirləri politoloq Elxan Şahinoğlu səsləndirib. Onun sözlərinə görə əslində Qərbi Zəngəzurla bağlı məsələnin həllini gözləməkdən gömrük və sərhəd xidmətimiz Ermənistanla Qarabağ arasındakı yolda fəaliyyətə başlamalıdır. Doğrudur, bu halda Qərbi Zəngəzurun açıq dəhliz olması ehtimalı azalacaq. Bütün hallarda Ermənistanla Qarabağ arasındakı yola nəzarətimiz olmalıdır. Əks halda keçmiş illərdə olduğu kimi bu yoldan silah və sursat keçirmək üçün istifadə ediləcək. Xarici vətəndaşlar Azərbaycanın icazəsi olmadan Xankəndiyə gələcəklər. Buna imkan vermək olmaz. Elxan Şahinoğlu hesab edir ki, Ermənistanın baş naziri Nikol Paşinyanı Laçına alternativ olan dəhlizin necə olacağı maraqlandırmır. Əgər Paşinyan Qarabağ yükünü daşımaq istəmirsə, həmin yolda onu maraqlandırmır. Üstəcə, separatçıların büdcəsindən də maliyyə ayırmaq istəmir. İranın cənub sərhədimizdə Araz boyu hərbi təlimləri davam edir.
Tehran rəsmiləri nə qədər bəyan etsələr də ki, bu təlimlər Azərbaycanın əleyhinə deyil, çörəyi ağzına yeyənlərin hamısı yaxşı bilir ki, bu ağ yalandır. Çünki ən azından məşq edilən ssenari öz-özlüyündə çox şey deyir. Belə ki, İran tərəfinin məlumatına görə təlimlər zamanı helikopter paraşüt əməliyyatı, gecə hücumu, helikopter döyüşü, puaların istifadəsi, nəqliyyat rabitə xətlərinin ələ keçirilməsi, nəzarət, strateji yüksəliklərin ələ keçirilməsi ilə yanaşı, diqqət, Araz çayı üzərində körpünün inşa edilməsi ssenarisi də məşq edilir. Görəsən, hansı körpüdən və hara keçidindən söhbət gedir? Nədən ötür olacaq bu körpü? Suveren Azərbaycan ərazisinə hərbi müdaxilə üçünmü? Şübhəsiz, yəqin bu artıq İranın öz cızığından çıxması və ölkəmizə qarşı açıq-aşkar hərbi təhdiddir. O zaman cənub qonşumuz bunun bədəlinə də hazır olmalıdır. İranın başdakı səfiri bildirib ki, təlimlər barədə Azərbaycan qabaqcadan məlumatlandırılıb. Ancaq bu nəyi dəyişir ki, əsas sual yerindədir. Ərazi bütövlüyü qırmızı xəttimizdir deyən rəsmi Tehran, 30 illik erməni işğalı dövründə nədən bircə dəfə olsun eyni yerdə işğalçı qüvvələrə qarşı təlim keçmədi? Sual ritorikadır. Ona görə ki, İranın Ermənistan adında problemi yoxdur. Ermənistan adlı dostu, qardaşı, sirdaşı, əlaltısı var Azərbaycana, Türkiyəyə, Türk dünyasına qarşı. Təsadüfi deyil ki, İranın hərbi təlimləri ilə təxminən eyni vaxtda Ermənistan da sərhədlərimizə silahlı birləşmələr cəmləşdirməyə başlayıb. Deyəsən, Tehranın anti-Bakı demarşı İrəvanı daha da cəsarətləndirib. Ancaq nasizmi dövlət siyasəti səviyyəsində qaldıran Ermənistanın sadiq dostu olan İran həmişəki kimi yenə yanılır. Azərbaycan onun udacağı tikə deyil, boğazlarında qalar və boğular. Odur ki, nə qədər gec deyil, öz yerini bilsə, özünə gəlsə yaxşıdır. Belə təlimlərlə Azərbaycanı, Azərbaycan xalqını qorxutmaq mümkünsüz bir iş, mənasız məşğuliyyətdir. İran rejimi özü qorxsun ki, əhalisinin yarıdan çoxu azərbaycanlıdır. Güney Azərbaycan ayağa dursa, İran adında qondarma dövlətdən, anti-İslam Respublikasından heç nə qalmaz. Bunu unutmasınlar. Başqa yandan, gör nə qədər dövlət İranı əzmək üçün fürsət gözləyir. ABŞ, İsrail, Səudiyyə Ərəbistan. Onlara unikal şans verməkdənsə, Azərbaycana xox gəlməkdənsə, Fars rejimi öz başına çarə qalsa daha məntiqli olmazmı? Diqqət çəkən mühüm məqamlardan biri də təlimlərin Türk dünyasının Azərbaycanın böyük dostu Rəcəb Tayyip Ərdoğanın ölkəmizə səfərə ərəfəsində start götürməsidir. Təbii ki, bu və digər səbəbdən sərhəd təlimləri işğal dövründə məscidlərimizi tövləyə, donuz saxlanılan məkanlara çevirən Ermənistanda sevinclə qarşılanıb. Bu da isə isti fakt. Özünü İranşünas sayan Vardan Voskanyan adlı dırnaqarası erməni alim iddia edib ki, Tehran bu təlimlərlə Azərbaycana hərbi zərbə vurmaq və artsağa qoşun yeritmək ssenarisini məşq edir. Bu zata hələ elə gəlir ki, Azərbaycan Afrikanın geridə qalmış banan ölkəsidir, yersizdir, tənhadır. Zəruri xatırlatma. İran artıq Qarabağa heç tır maşınları göndərə bilmir. Tankları necə göndərəcək? Nə tez unutuldu, Azərbaycanın bir notasından sonra İran Qarabağa qanunsuz yük daşımalarına son qoymalı oldu, özünü yığışdırdı. Voskanyan isə indi əlini əlinə sürtüb görür nə deyir. İranın hərbi təlimləri anti-Azərbaycan xarakteri daşıyır. İran bütün mümkün ssenarilərə, o cümlədən Azərbaycan ərazisinə hərbi zərbələr endirməyə və Azərbaycanın işğal etdiyi dırnaqarası Artsax ərazilərinə daxil olmağa çalışır. Hərbi təlimlər Araz çayı üzərində müvəqqəti ponton körpüsünün tikintisi, pilotsuz uçuş aparatlarının zərbələri, yüksəklik və yaşayış məntiqələrinin ələ keçirilməsi də daxil olmaqla müxtəlif ssenariləri həyata keçirəcək. Erməni İranşünas fantaziyasını davam etdirərək bildirir. İranlılar Azərbaycan-Türkiyə tandeminin Ermənistanın sünik bölgəsində olan iştahını cilovlamaq üçün açıq-aşkar geosiyasi siqnallar verirlər. Sentyabr təcavüzü zamanı İran prezidentinin təkcə Bakıya deyil, Ankaraya da xəbərdarlıq etməsi bu məsələdə ən mühüm çəkindirici amillərdən birinə çevrilib. Əlbəttə, bu qəbilədən iddia və iftiralar vəziyyəti daha da tündləşdirməyə hesablanmış uğursuz cəhdlərdir. İrandan ölkəmizə hərbi müdaxilə gözləntiləri isə xam xəyallardır. Azərbaycan artıq müasir, döyüşkən orduya malik, özünə güvənli dövlətdir. Üstəlik, Türkiyə ilə imzaladığımız düşmənlərə gözdağı Şuşa bəyannaməmiz var. Nüvə dövləti qardaş Pakistanla, İsrail ilə strateji müttəfiqliyimiz var. Oktyabrın 20-sində Ərdoğan Zəncilan Hava Limanının açılışında şəxsən iştirak etmək üçün Azərbaycana gəlir. Bu şəxs şübhəsiz ilk növbədə boyundan yuxarı tullanmaq istəyən İrana sərt bir ismarıc olacaq. Bundan əlavə İranla sərhəddə Araz boyu Azərbaycan-Türkiyə ortaq hərbi təlimlərini keçirməyin yəqin ki zamanı çatıb. Fars rejiminə öz yerini göstərmək üçün bu daha bir təsirli variant olardı.